evin gözəlliyi bir yana, deməli, evi yaraşığa yetirən biziyik, Mehriban. Biz olmasaq, ev yaraşıqsız olar həqiqətən. Deyirəm ki, hər bir nöqtəsində, hər bir zərrəsində əməyimiz var. Bəli, həqiqətən əməyimiz var. Çox da gözəl oldu. Əməyə keçən hər kəsə təşəkkür edirəm. Tamaşaçılarımızın da indi rəylərini gözləyəcək təbii ki, görək. Yeni evimizi bəyəndinizmi? Yeni evimizdə ilk dəfə köçmüşük bura. Aydın olsun. Günümüz aydın olsun həqiqətən. Yenə də evlərinizin qonağı olacaq. Bugün mənim üçün xüsusi bir gündür. Nə gündür sənin üçün bugün, danış görüm. Hələ indi danışmayacağam. Hə-hə. Aha, buna deyirlər ki, siftəsini eləmək. Siftəsinə biz oturmuşam. Otur, amma bu gündə... Yox, otururam, görürüm nətərdir, rahatlı yoxsa yox. Evinizin ilk qonaqları o qədər möhtəşəmdir ki, həqiqətən. Çox istədiyim insan. Söhbət... Çoxdan idi, yox idi, efirdə. Bizim... Var, əslində mən o müəllimlə çox danışmışdım. Sadəcə olaraq... Gəlib çıxanmırdı. Çıxa bilmirdi. Daha doğrusu məlum. Ən azı 3 il var ki, bizdə televiziyada yoxdur. Mən siyahıya baxdım. Dəyişiklik vardı amma. 3 il. Yox, indi... Tək gəlməyib də. Tək gəlməyib. Amma bu gün onun gözündə bir işıq gördüm. Onun gözündə bir belə nur gördüm. Bilmirəm o hardan alıb nuru, işığı. Evimizi bəzəyən biz isə, müəllimin də gözünə nur gətirən, yəqin ki, yanındakı gözəl səsli. Duet ortağıdır. Görünüşlü xanımdır da. İnşallah. Birazdan danışacaq. Özü gəlib danışacaq. Demək, hörmətli tamaşaçılarımız, mən təşəkkür eləmək istəyirəm kimə? Əlbəttə, sponsorlarımıza təşəkkür edəcəm. Milan VIP Hospital proqramımızın baş sponsoru olaraq qalır. Həkimlərin qəbulu hal-hazırda ödənişsizdir. Aparatlarla müalicə götürmək istəyirsinizsə, orada da sizin üçün 50% indirim var. Bütün xəstəliklərlə bağlı müraciət edə bilərsiniz. Orada bilirsiniz ki, müalicə metodikası ancaq və ancaq aparatlarla aparılır. Heç bir dava, dərman proseduru həyata keçirilmir. Adətən bölgələrimizdən gələn insanların bir şeyi fikirləşirlər. Görürsən, harada qalacaq? Utana-utana kimə deyəcəm? Kimə deyəcəyik? Ay, mən xəstələnmişəm. Bəli, bir qab yeməyə gətir. Elə məsələ yoxdur. Çünki Milan Hospitalda qəşəng-qəşəng yeməklər də verirlər. Gündəlik yeməklə də sizi təmin edirlər. Ona görə rahat gəlin, müalicəvizi götürün, sağlığınıza qovuşun. Təşəkkürlər Milan VIP Hospitalına minnətdarlığımı bildirirəm. Digər sponsorumuz haqqında Mehriban xanım danışacaq. Mən danışmaq istəyirəm sizə dərman preparatlarından istifadə etmədən tam təbii yollarla müalicə almaq istəyirsinizsə, deməli, hara müraciət edirsiniz? Seyfəddin doktorun klinikasına, Seyfəddin Əsəd klinikasına müraciət edirsiniz. Əgər zəhərli zoblardan miqren, baş ağrıları, sümüy ağrıları, oynaq ağrılarından əziyyət çəkirsinizsə, Xətai rayonu Həzəsana metrostansiyasının yaxınlığında yerləşən Seyfəddin doktorun Seyfəddin Əsəd klinikasına müraciət edərək müayinə, müalicənizi ala bilərsiniz. Qurbağa zəli və doktorumuzun hazırladığı xüsusi məcunlar var ki, bununla siz bütün xəstəliklərdən azad olacaqsınız. Və təşəkkürlərimiz Agromal Özbəkistan məhsullarıdır. Özbəkistan, yox, oradan deyil, yalan deyəm mənəm. Özbəkistan fabriklərində istehsal olunan 100% pambıq tərkibli pal-paltarlardan əldə eləmək istəyirsinizsə, elə bu dəqiqə Agromal Özbək malları satılan mağazaya gedin. Satış nöqtələrimiz Bakı şəhərində 3-cü mikrorayon dairəsində, Sumqayıtda 41 ada, Gəncə şəhərində və Beyləqan rayonundadır. 100% pambıq tərkibli pal-paltarları cəmi cümlətanı 10 manat 50 qəpiyə əldə edirsiniz. Nə yaxşıdır, 10 manat 50 qəpiyə. Əvvəl amma 25 manat idi. Əvvəl 25 manat idi. Çox baha idi, çox baha idi əvvəl. Bu arada sən mənim üçün dəsmallar gətirməli idin. Hələ getməmişəm də, bugün başım qarışıqdır. Burada bir şey demə, bir söz verdim və salam. Dirəşəcək adama ki, nə oldu, nə oldu, nə oldu? Gətirəni görəcəksən, hə? Mən bugünkü gündə elə eləmək ki, mən küsüm gedim. Küsüb getmək istəyirsən, get, yola çıxdı. Yox, gedəmək, bugün küsə bilmərəm. Çox lazım deyim mənə. Küsə bilməzsə? Yox, axşam küsərəm. Axşam evə gələndə küsərəm. Tamam, yaxşı. Sonra elə bilərlər ki, bir yerdə yaşayırıq, bir yerdə qalırıq, bir evdə. Axşama bizim xüsusi məclisimiz var, ona görə. Nə məclisidir o? Mənim xəbərim yoxdur. Yox, sən yoxdur. Nə məclisidir doğrudan? Məclis sad qurursan artıq? Bəli. İnkişaf var əməlli başda. Xına məclisi deyil, başqa bir məclisdir.
Nə məclisidir? Samirin toyu da deyil. Adam mənim toyum da çalınıb, deyir o ələyi ələnib xəlbiri göydə indən belə toy edəcəm özümə. Mirvan, bir eləyək, reklamlara hələ nə qədər qalıbdır qurban, varımızdır da. Hə, ayrılıq reklamlara, reklamlara ayrılandan sonra, reklamlardan sonra burada çox gözəl insanlar qonağımızdır. Bədihə ustası, söz xiridarı, Azərbaycan Yazıçılar Birliyinin üzvü, gözəl ifaçımız Namiq Məna gələcək və yeni duet ortağı Əfsanə xanımdan bir yerdə. Əfsanə xanım, səhv edirəmsə, ilk efirdir. İlk efir, Namiq müəllimin əli dəyibsə ona, yəni əlinə. Əfsanə xanımın ilk efiri olmuş olsa da, bir il yarım duet ortağı olsalar da, Əfsanə xanımın toy təcrübəsi. Hə, toy təcrübəsi mi başa düşdüm? Efir təcrübəsi. İlk efir bizləndir. Namiq müəllimin də əli ayaq. Mən təxmini yadıma salıram Namiq müəllim hansı xanımlarımıza dəstək olubdur. Həqiqətən dəstəyin çox böyük önəmi var. Sən bilirsən ki, bunun maliyyə tərəfləri var, bunun kommersiya tərəfləri, çox-çox tərəfləri var. Ən azından yanında olan insanın ona mənəvi dəstəyi, ona belə ruh verməsi, bəli. Çox mütləqdir, o dəstək tamam başqa bir dəstəkdir. Yəni, televiziya, radio, ümumiyyətən, bu aləminin qapıları yavaş-yavaş, əgər ki, iş birlikləri sağlam olsa, üzünə açılacaq. İndi o qalır onun şansına. O, belə pis çıxmasın. Tutuzdura bildi, tutuzdudur. Hə, tutuzdura adam var ki, bir efirlə sözün əsr mənasında sözünü deyir. Adam var 60 ildir, 60 ildir oxuyur, dəxli yoxdur ki, yoxdur. Həqiqətən, hər gün efirdə olmaqla deyil. Fikirləşirsən, filan kəs 60 ildir oxuyur, onun nə mahnısı var? Deyirsən, heç nə. Elə yalandan çıxır efirə, özün görsədir, gedir. Var belə adamlar. Nəsə, reklamlara ayrılırıq, reklamlardan sonra qonaqlarımız burada olacaqlar. Bu arada təbriklərimiz də var bu günləri. Bolluca təbrik, kimin doğum günləri filanı varsa, şəkillərinizi göndərin, gəlsin. Reklamlardan sonra gözləyin. Tamam. Davam edirik, əziz tamaşaçılarımız. Reklamlarımız bitdi. Bizim burada bir xanımımız var. Zümrüt xanım. Hazırdır Zümrüt xanım. Dəvət edək gəlsin. Tanımadım bunu. Sən bəzənməsən nə gözəlsən. Nə gəl görün bura. Zümrüt Güləli qızı. İndi ifaçılarımız da dəvət. Bu Mehriban ara gedibdi oradan. O niyə çıxdı getdi ki? Kifdi ürək, havaq istəyir efirə gəlir, havaq istəyir efirdən gedir. Zümrüt gəl görün bura. Mehribanı görmədin? Yuxarıda gördüm ki. Hoş gördük. Canım, bildim ki, bugün sənin doğum günündür. Bu nədir belə? Bu nədir belə? Təbrik edirəm səni. Salam edirsən. İşin gözəl illərə çıxacaq. Ay! Çəkin olsan da oradan. 60. Yox, 60 olmasan. Kimdən sən? 59. Sən qalan neçə kilosan? Ya, burun hep 59. 59. Nəsə, torbada... Bir şey zədə yoxdur. Arxılamışsan, heç ömür. Hoş gördük sizi, hörmətli tamaşaçılar. Samanınız xeyir olsun, gününüz xoş olsun. Canınız sağlam, ruzunuz sizə bol olsun. Bugünləri tam səmimi verilişinin, Samirin və Mehribanın qonağıyam. Çox təşəkkür edirəm ki, mənə dəvət etdiyiniz üçün dəfələrlə mənə dəvət etmirsən. Gələ bilmirsən. Gələ bilmirəm. Nişanlı qoymur dəfələ çıxmağa. Yox, söhbət nişanlıdan getmir. Zəfər bayramı qeyd eləmək ərəfəsindəyəm. Tədbirimiz var inşallah. Ona görə belə qaça-qaçda bu tərəf, dur tərəfdəyəm. Bu gün sən yaxşı gördün. Hə, təbii, təşəkkür edirəm. Mən hər zaman yaxşıyam və yaxşı görünür. Yaxşı görün. Bu qız haradadır bu Mehriban? Bəlkə yoldadır gəlirində, mən gecikmişəm, bilmədim daha. Tamam, onu da belirəyək. Biz ifaçılarımızı təbii ki, dəvət eləyək bura. Təbii ki, ifasız hələ ki dəvət eləyirəm. İfalarını təqdim eləyəcəm. Namiq Məna buradadır. O cümlədən Əfsanə xanım, gənc ifaçı. Gəlin, sabahınız xeyir olsun. Gəlin, əyləşin, görün. Necə Namiq müəllim? Əfsanə xanım, salam, sabahınız xeyir. Hoş gördük. Buyur, mikrofon səndə. Əyləş burada, Əfsanə. Hoş gördük. Zümrüdün yanında əyləşi, Namiqin yanında yox da. Yox, belə olsun ki, adın nədir, şaxmatın. Ayrıla bilmir, Namiqdən. Necəsiz, Namiq müəllim? Sağ olun, sabahınız xeyir olsun. Mən də salamlayıram bütün bizi izləyən tamaşaçıları. Çoxdan da dəvət edirsiniz, gələ bilmirdim. Ona görə üzürlü sayın. Başda, estağfurullah. Başda Ramiz müəllim olmaqla DTV-nin Dünya Televiziyasının bütün əməkdaşlarını salamlayıram.
Çox, mən həmişə vurğulayıram ki, bu günləri çox televiziyalarda çalışanların demək olar ki, əksəriyyəti dünya televiziyasının təcrübəsini keçirib, dünya televiziyasının təcrübəsində yiyələnib, praktikasında, nəzəriyyəsində yiyələnərək bu günləri digər televiziyalarda çalışır. Bu da birbaşa Ramiz müəllimin zəhmətidir, bizim əziz dostumuz, qardaşımız. Allah can sağlığı versin. Qonağımızı Zümrüd xanımı salamlayıram. Çoxdan da görüşmürdük. İllərdir deyə bilərik. Sizi salamlayıram. Çox sağ olun. Gözəl aparıcımız. Çox sağ olun. Mehriban xanım salamlayıram. Doğrudan da baxıram siz istər televiziyada, istər el şənliklərində özünə məxsus çıxışlarınız insanı alüdə eləyir. Və bu görüşümüz təsadüf edib Sumqayıtımızın 75 illiyinə. Cənab başçı başda olmaqla bütün Sumqayıt əhalisinin ictimaiyyətini salamlayıram. Yaxın zamanlarda bir neçə gün bundan öncə Kimyasi Mədəniyyət Sarayında Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə böyük bir tədbir keçirildi. Mən də orada iştirak edirdim. Bilirsiniz ki, mən mədəniyyət sahəsində çalışıram Sumqayıtda və eyni zamanda bayaq qeyd elədiniz. Tərəqqi medallı prezident təqaüdçüsü Azərbaycan Yazıçılar Birliyinin Şərqi Zəngəzur bölməsinin sədriyəm. Mədəniyyət Nazirliyinin əməkdaşı kimi. Bunu yəni deməkdə sadəcə olaraq ki, başqa özünə tərif kimi deyil, sadəcə olaraq qazandığı millərin zəhmətinin bəhrəsidir. Və gənc müğənnimiz Əfsanə xanımla bu günləri təşrif buyurmuşuq. Əfsanə xanımı indi özünüz görəcəksiniz. Məndən öncə də tanıyırsınız siz. Mən də el şənliklərində rastlaşdıq və gördüm ki, özünə məxsus belə deyək, pək kimi səsi var və özün aparmağı, davranış qaydaları hamısı yerində. Ondan sonra bilirsən ki, bayaq sən qeyd elədin, çox gənclərə bacardığım qədər çalışmışam dəstək olun və buna da nail olmuşum. Bugün üzdə olan, belə deyək ki, söz sənətində də olanlardan götürək, məsələn, Erşən Xəzəlidir, Akşinidir, Oktaydır, Orxanıdır, nə bilim, çoxların televiziyalarda münsif olaraq qiymət vermişəm televiziyalara çıxardaraq bizim Balabəy, Gülağa, Cavid saysan çoxdur və onların içərisində zamanında məsələn Şəbnəm xanım da olub ki, mən səsinə qulansamdan sonra demişəm çox böyük gələcəyim var. Digər ifaçılar da olub, buradan salamlayıram hər birin və ümid edirəm ki, Əfsanə xanımın da televiziya olaraq dünya televiziyasında ilk çıxışı ona motivasiya verəcək, stimul verəcək. Böyük gələcəyi inşallah qabaqda olacaq və düşünürəm ki, dünya televiziyasının zəhmətini də unutmayacaq. İnşallah. Əfsanə xanım, sizə salamlasın. Sağ olun, təşəkkür edirəm. Yaxşıyam, çox sağ olun. Yaxşısınız. İlk efirimizdir. Bəli, ilk efirimdir. Həyəcan yoxdur? Biraz var. Var. O qədər ama var biraz. Kimin nəyi var sağlığına qismət? Kimin nəyi var sağlığına qismət? Və bu efirimizdə bu tam səmminin haradasa artıq 15 ilə yaxındakı yayımlanır. Tam səmmi çox müğənnilərimizin ilk debütü buradan olubdur. O premyeraları buradan olubdur. Bəli. Şəbnəm Tovuzlu, Nəfəs, Damla, nə bilim, qabağda kim, Bahar Lətif qızı, Yeganə, Ofeliya Şah, hamısının ilk efirlər məhz, bax, bu tam Vəfa Şərifova aylarla zəng vururdular ki, nə olar, gələk, hələ efir. Amma sənin bir şansın burada gətirib ki, Namiq Məna ilə işbirliyimiz var. Onun dəstəyinlə inşallah əli ayağı da yüngüldür, əli ayağı da düşərdir. Sağ ol. Happy birthday to you, happy birthday to you, happy birthday, happy birthday, happy birthday to you, happy birthday to you, happy birthday to you, happy birthday, happy birthday, happy birthday to you. Happy birthday to you, happy birthday to you, happy birthday, happy birthday, happy birthday. Teşekkür ederim. Sağ olun ve tebrik ederim. Ürək bir söz, ürək sözlərim dedim. İndi bu cür şairin yanında da söz demək bizə. Biz heç bilməmişik bu gün sənin doğum günü. Qurban da heç bizə deməyib. Təbrik edirik. Qurban paxıldı da. Başım gözəl. Gözəl tort gətirədi. Ayşı, bu gün deyəl. Gələndə maşında bildim ki, sənin doğum günün. Başım gözəlləndi, lab. Deməli, Samir, belədir də, insan hər şeyin gözəlini istəyir, yaxşısını istəyir, amma
düşünmür ki, hər şeyin yaxşısı varsa, onun pis tərəfi də var. Ən yaxşısı məncə dostluqdur. Dostu seçəndə yaxşı günü içində, pis günü içində yanında olduğun üçün seçməlisən. Hı-hı. Sən mənim elə bir dostumsan. Həm yaxşı günündə, həm də ki pis günündə yanında olan dostunam və yanımda olan dostumsan. Biz bir tək işlə bağlı deyil, həm də ailəvi birlikdəyik. O zaman sənə uzun ömür, can sağlığı arzu eləyirəm. Çoxlu-çoxlu pul arzu eləyirəm ki başından tökülsün, gözün doysun. Təşəkkür edirəm, çox sağ ol. O yüzəyir. Deməli, mən gələn qonaqlarımızı salamlayıram. Namik mənim, xoş gəlmişsiniz. Zümrüt canımsan, xoş gəlmişsin. Sən hər zaman evimizin qonağısın. Amma bizim evimizin iş qonağı bugün Əfsanədir. Əfsanəni mən illər öncədən tanıyıram. Yəni, bir elşənliyində birlikdə olmuşum. O zamandan bəri bilirəm ki, necə ağır başlı, necə gözəl yerini bilən. Mədəni, əxlaqlı, tərbiyəli, bəli. Yəni, yanında olduğum mənimdən də bilinir ki, həqiqətən də xanımın seçimi də doğrudur. Namik müəllimin seçimi yanlış. Biraz tanıyacağım səni, amma indi gəlin bir eləyək. Namik mənadan bir ifa təqdim edək. Mehriban xanım mənə həyəcanlandırdı. Namik mənadan bir ifa təqdim edək sonra. Baş üstə, Samir, təbrik edirəm bir daha səni. Bu auditoriyamız mübarək olsun, düşərli olsun. Və bir neçə gün bundan öncə bilirsiniz ki, Qubadlımızın işğaldan azad olan günüydü. Bütün Qubadlı ictimaiyyətin salamlayıram başda cənab başçı olmaqla. Elə Qurban məsləhət bildi ki, İlk ifamı Qubadlıya həsr edin. Özü də Qubadlıdan da. Ona görə, biraz tərəf keçdi elədi də. Amma sənin doğum günün mənə deməli idi əvvəldə. Sağ ol, buyur Namik əlim. Canım sağ olsun. Azad oldu torpağımız, azad oldu torpağımız. Biz gedirik Qubadlıya, düz gedirik Qubadlıya. Azad oldu torpağımız, düz gedirik Qubadlıya. Əldə zəfər bayrağımız, biz gedirik Qubadlıya, düz gedirik Qubadlıya. Xalqımın ulu öndəri yetirdi dahi rəhbəri. Tarixə yazdıq zəfəri, tarixə yazdıq zəfəri. Ətirləndi gül bağımız, biz gedirik Qubadlıya, düz gedirik Qubadlıya. Azad oldu torpağımız, azad oldu torpağımız. Biz gedirik Qubadlıya, düz gedirik Qubadlıya. Əldə zəfər bayrağımız, biz gedirik Qubadlıya, düz gedirik Qubadlıya. Səs səda düşdü dilə, Ali baş komandan ilə, Ali baş komandan ilə. Yetişdi ən xoş çağımız, biz gedirik Qubadlıya, düz gedirik Qubadlıya. Azad oldu torpağımız, azad oldu torpağımız. Biz gedirik Qubadlıya, düz gedirik Qubadlıya. Əldə zəfər bayrağımız, biz gedirik Qubadlıya, düz gedirik Qubadlıya. Qaçaq nəbi igidlərim, şanım, şöhrətim, dəyərim. Coşdu bərk uşad həkərim, coşdu bərk uşad həkərim. Yetdi ürəkdən dağımız, biz gedirik Qubadlıya, düz gedirik Qubadlıya. Azad oldu torpağımız, azad oldu torpağımız. Biz gedirik Qubadlıya, düz gedirik Qubadlıya. Əldə zəfər bayrağımız, biz gedirik Qubadlıya, düz gedirik Qubadlıya. Azərbaycandır, bir bədəndə bir candır. Dünya bizə heyrandır, dünya bizə heyrandır. Birliyimiz növrağımız, biz gedirik Qubadlıya, düz gedirik Qubadlıya. Azad oldu torpağımız, azad oldu torpağımız. Biz gedirik Qubadlıya, düz
gedirik bu baxtıya. Əldə zəfər bayrağımız, əldə zəfər bayrağımız. Biz gedirik bu baxtıya, biz gedirik bu baxtıya. Əldə zəfər bayrağımız, biz gedirik bu baxtıya. Düz gedirik bu baxtıya. Teşekkürler Namik. Eşk olsun. Eşk olsun galib Azərbaycanımıza. Bəli. Ben buradan fürsətdən yaralanaraq söyləmək istəyirəm ki, bizə bu qələbə sevincin yaşadan şəhidlərimizin ruhu qarşısında baş əyir. Yolları dünyaya gətirən valideynlərin əllərindən öpürük. Allah qazilərimizə can sağlığı versin. Allah rəşadətli ordumuzu qorusun. Allah müzəffər ali başkomandanımızı qorusun. Onun parlaq zəkası, uzaq görən siyasəti nəticəsində bugün biz torpaqlarımıza dönmüşük. 30 il həsrətdə qalıb yenidən o torpaqlara dönmək, sevincin yaşamaq doğrudan da bir, nə bilim, sözlə ifadə eləmək də çox çətindir. Bəli, heç kimin mümkün olmayacağını düşündükləri biz mümkün elədik. Mən inanırdım qaydası. Burada elə başa keçin bura. Kimin ciyəri? Belə peşəkar komandadan kimin ciyəri? Həm doğum günü, həm də xidməti. Hər şey öz yolunda, öz yerində. Keçin, əyləşin. Namik, bu çay bir zümrüdə. Teşekkür ederim. Ha. Sen bir ömrümü niye kesiyorsun? Ha, dur. Biraz şeyler. Ha, buyur. Tamam. Namik, doldur ben... bulursun, ömrümü kesme. Üstünü doldurur. Değeri on, doldur, ömrünü kesme. Bir damcı mədəm var, sen arıqlayıp arıqlayıp ne boyda olmuşsan. Ömrümü kesme. Ömrümü kesme. Sen ömrün, sen yaşayasan, eyvallah, yüz. Sen yüzü bıraksan. Rahat eşlap beş var burada. Her şey yoktu, razıya bunu. Razıyam ona da. Namik müəllim. Bəli. Sən də çay içənsən, müğənnilər çay içən olurlar. Bəli. Pul gəlir bu gün sənə hardansa, sən onu mənə də verərsən. Pul deyil, borcdur. Hər gün, hər efirdə deyir burada... puldur, mən də deyirəm borcdur. Dilimdə olanda borcdur. Borcdur, ortada olanda puldur. Kiməsə verəcəyim var. Ümumiyyətlə, batil inanclara inanırsınız. Batil inanclara? Yəni, çayın inanclara da, yəni, onlar batildir də, həqiqətən inanmayacağımız şeylərdir ki, çayın, misal üçün, çayın ortasında köpük varsa pul gələcək, sağ ovuzumuz qaşınırsa pul gələcək, sol qaşınırsa pul çıxacaq. Nəyisə elmi əsasları yoxsa təbii ki inanmıram. Əgər elmi, məsələn, üzərliyə inanıram, göz dəyməyə inanıram. Bəs onların da elmi əsasları yoxdur. Var, var, nəsələr yoxdur. Üzərliyim var, sonra göz dəymənin mənfi enerji, mənfi biotoklar gözdən keçir, buna məsələn inanıram. Məsələn, əksər şeyləri, məsələn, intuisiyaya inanıram, ekstrasiyaya inanıram, psixologiyaya inanıram. Misal, evdən çıxırıq, nəsə bir işimiz səhv gətirir, evə qayıdırıqsa, təkrar o evdən çıxmaq istəmirik ki, ücək qayıtdıq artıq, deməli o işimiz rast gəlməyəcək. O artıq psixoloji durumun problemidir, nevrozun problemidir, panik ataqın problemidir. Həqiqətən, amma elə şeylərlə mən rast gəlirəm. Yox, ümumiyyətlə... Hansı bir işin üstünə gelirsən, bir şey çıxdı yolumuzun üstünə, hə, bu işimiz düz gəlməyəcək. Bu yazıq bir şey, harada gəlsin mi? Bu yazıq bir şey, hara gəlsin mi? Tamam, qurban belirliyə, təbriklər eləyə sonra, yoxsa? Tamam, yaxşı, sponsorlarımızdan bağlı şifahi məlumatımız var. Bir balaca. Çox qısa bir aramız var, onu həll eləyək, ondan sonra hörmətli tamaşaçılarımız təbriklərimizdən davam eləyəcək. Buyurun. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospitalıdır. Bilirsiniz ki, Milan VIP Hospitalında xüsusi aparatlarla müalicə həyata keçirilir və bütün xəstəliklərlə bağlı robot test müayinəsi məhz Milan Hospitalındadır. Bugün Milan Hospital ölkəmizin ən qabaqcıl klinikaları sırasındadır və Milan Hospitalda stasionar şöbə də fəaliyyət göstərir ki, yatış üçün də xəstələrimiz o şəraitdən yararlana bilərlər. Digər sponsorumuz Agromal Özbəkistan məhsulları. Özbəkistanın fabriklərindən ölkəmizin Bakı şəhri daxil olmaqla Sumqayıt, Gəncə və Beyləqan rayonunda fəaliyyət göstərən Agromal məhsullarından siz istədiyiniz pal-paltarları kilo ilə, buyurun gedin pal-paltarlarınızı məhz kilo bazarından, bu mağazaların müxtəlif şəbəkələrindən əldə eləyin. Doktor Seyfəddin klinikasına təşəkkürümü bildirmək istəyirəm. Xətai rayonunda Həzə Aslanov metrosunun çıxışında yerləşən Doktor Seyfəddin klinikasında bütün müalicələr tam təbii üsullarla həyata keçirilir.
migren, zob, oynaq ağrıları, cinsi zəiflik və daha başqa xəstəlikləri tam təbii yollarla Doktor Seyfəddin Əsəd və onun komandası yüksək peşəkarlıqla həyata keçirdilər. Zümrüt, gəlin, gəl, gəl, əyləş. Oturmursan ne bir yerdə? Zümrüt deyir ki, mənim xüsusi yediyim konfetlər var ki, şirniyyatlar var ki. Cibində gəzdirir. Cibin, bəziləri kimi cibində gəzdirir. Düz eləyir. Əfsanə xanım, tanıyaq sizi. Hansı bölgədənsiniz? Ümumiyyətcən, neçə zamanda oxuyursunuz? Namiq müəllimi tanıyan tanıyır, bilən bilər. Bizdən beş bilər. Necə oldu ki, Namiq müəllim? Səni ümumiyyətcən tanımaq istəyirəm. Hansı bölgəmizdənsən? Ailədə ümumiyyətcən sənət adamı var mı? Evdə necə qarşılandı? Maraqlıdır, bu insanlar tanısınlar səni, bilsinlər. Mən Naxçıvanın Ordubad, belə deyim də, həmişə birinci Naxçıvanı vurğulayıram, çünki deyəndə ilk Naxçıvana düşürüm. Ordubadlısınız. Ordubad deyəm, bəli, Ordubadın Vənət dizəsindənim. Aha. Neçə yaşınızdan oxuyursunuz, bu işlə məşğulsunuz? Neçə yaşımdan desəm, musiqini həmişə çox sevmişəm. Amma ailəm həmişə qarşılıq istəməyib, yəni oxumağımı. Belə də 2-3 ildə oxuyuram. Yəni toylarda oluram. Aha. Yəni sizlə də ilk dəfə toyda qarşılaşmışdım. Deməli o zamanlarda elə başlamışdınız. Bəli, bəli, təzə başlamışdım. Mən görəndə, Şəndə rastlaşanda səs ahəngində, oxu tərzində müəyyən problemlər var idi. Amma gördüm ki, səsin özü yaxşı səsdir. Və dedim ki, üzərində biraz çalışıb işləmək İnşallah düzələcək. Və bu günləri, demək olar ki, mən ilk görəndən, tanıyandan bugünkündə yer-göy qədər fərqi var. Və musiqini obrazlı şəkildə duyub ifa eləmək var. Məsələn, indi Samir peşəkar aktyordur həm də, teatrdır. Təşəkkür edirəm, var olasın. Yəni, musiqi, sözlə musiqinin vəhdətini, onun tələffüsü, sonra onu obrazlı şəkildə tamaşaçıya çatdırmaq. İndi artıq Əfsanə xanımın ifaları, belə deyim ki, mənə toxunur. İndi bir dənə lirikası var, məsələn, oxuyacaq. Əfsanə canlı da çox gözəl oxuyur bu arada. Bəli, bəli, meydan girdiyi də var, kompleksi yoxdur, canlı ifalar da yaxşıdır. İnşallah düşünürəm ki, Samir bəyin doğum günü və ilk efiri Dünya Televiziyasında düşərli olacaq Əfsanə xanım. Samirin doğum günü sənə mütləq uğur gətirəcək. İnşallah, bir daha təbrik edirəm. Mən ilk dəfə efirə, Samirin 13 yaşı olanda başlamışam. Niyə qoca aldırsınız? 10 yaşda yürüyün. Durdum, mən beləyəm də. Hələ yaşı olmayıb, Samir. Hələ yaşım olmayıb. Şamın onu yaxından göstərək. Soskası da var, saçı da hələ tüyləməyib. Hələ tük çıxmayıb. Başına hələ tük çıxmayıb. Tam, Samir, səni əks etdirən bir şamdır. Onu görəndə ilk düşündüm ki, elə sənə aiddir bu. Bəli. Bir də ki, Namiq müəllim, yəni sənətə yeni başlayan bir xanım oldu da. Bəli. Necə tərəddüd etmədən onunla duet oxumağa qərar verdiniz? Yəni, insan bir fikirləşər ki, bir təcrübəsi var. Bir də mənim imicimə xələl gətirər və yaxud... Bir eşənliyində olan da təcrübəsi yoxdur. Hər cür qarşılanır. Ümumiyyətlə, bilirsiniz necədir, dəstək olan Allahdır, mən sadəcə olaraq vasitəçilik edirəm. Yenə deyirəm ki, mən çox insanlara vasitəçilik eləmişəm, yəni ki, biraz təkəbbürdən kənar olsun və ondan zövq alıram. İnsan, ümumiyyətlə, belə bir deyim var da filosoflarda ki, insan müxtəlif şeylərdən zövq alır. Məsələn, biri, tutaq ki, spirtliskidən, biri təbiətin qoynunda olmaqdan, biri ibadət eləməkdən. Amma o xoşbəxtlik hormonları insanda onda daha çox coşur, daşır ki, kiməsə yaxşılıq edirsən. Bir insana əl tutursan, kömək edirsən, dəstək olursan, onda insan özünü o qədər rahat istəyir ki, mən bu il nəsə elədim. Bu mənim təcrübəmdə düşünürəm ki, belədir. Və istedadı olmasaydı, təbii ki, mən deyəcəyim ki, razı olun. Bəs ailəsi necə qarşıladı sizlə? Ailəsi çox ciddi ailəsi var. Ordubad cəmatını salamlayıram, Naxçıvanını salamlayıram. Çox ciddi ailəsi var, qardaşları, gözəl övladları var Əfsanə xanımın. Biz ki, mənim də xarakterim ağırdır. Yəni, mən hər adamla nə duet oxumaram, belə böyük çıxmasın, xarakterimə uyğun olaraq. Nə mənim kriteriyalar var ki, onlar gözlənilməlidir. Amma Əhsanə xanımda şükür olsun Allah ki, özünü aparmağı, davranmağı, hər şey yerində. Maşallah, gözəldir. Bu arada mən Kürdəmirdən, Pirili kəndindən dostum Vüsalı salam verəm. Əslində, məni təbrik edir doğum günü münasibəti ilə. SMS yazıb mənə. Təşəkkür edirəm Vüsalı dostuma. Görsə, yenə də mənim yerlilərim. Bəli. Amma təbriklərimiz də var. Təbriklərimiz də var. Maşallah. Dünyaya gələn insanlar həqiqətən o qədər çoxdur ki. Elə başlamaq istəyirəm. Bilirsən kimlə başlamaq istəyirəm?
Biricəcə saniyə. Bugün deməli doğum günlərini qeyd eləyən insanı. Mənim dostum əslən o da Naxçıvan Muxtar Respublikasındandır. Çox dəyərli bir dostum, qardaşımdır. Natiq müəllim. Onun oğlu Əkbərin deməli Əkbərov, Əkbərin bugün doğum günüdür. 26 yaşı olur. 26 yaşı olur. Təbrik edirik. Qurban şəkilini təqdim eləyək. Hə, bax bu da Əkbər qardaşımızdır. Təbrik edirəm. İnşallah Natiq müəllim deyir buna qız axtarıram. Toy eləmək istəyir oğluna. O övladlarına çox bağlı bir valideyndir. Allah xoşbəxt eləsin. Sevə-sevə iştirak eləyək Natiq müəllim. Öpürəm səni. Və Əkbəri bu arada bir daha təbrik edirəm. 100 yaşasın. Bir doğum günümüz də var. Deməli onu birazdan təqdim edəcəm. Deməli, birazdan təbrik edəcəm. Mən istəyirəm, Zümrü, sənin doğum günün haçanda? Mənim doğum günüm fevralda. Mən dolçayam. Dolça. Hava sürdü. Dolçusan? Bəli. Dolça bürcündən deyə. Dolçalar çox mərd olurlar, vəfalı dost olurlar. Yadıma gəldi, Zümrü tam 65 illiyində mən iştirak eləmişəm. 75 illiyində zarafat edir. 5 il bundan qabaq 65 yaşı tamam olub, mən iştirak eləmişəm. 75 yaşı zarafat edir. 10 ildən sonra 75 eləyə. 5 ildən sonra şirin de şirin. Gözəl də Namiq müəllim. Təşəkkür edirəm. Zümrüzü çox istəyirəm. İçi qəlbi bir adamdır. Bəli. Ona görə mən bundan nədə onunla da başqa şirin çəvirmişəm. Hə canım. Taxta kimi də saçın. A bir də kimsə sənin saçına bir sığal çəkmək istədi. Ay, mən laqda da nə istəyirsən sən? Saç baxım, xanım, xanımlar baxımlı olmalı da sən. Belə aparıcı görməmişəm. Yox. Vallahi Samir səhər etdi. Uzi eləmişik bayaqlara. Çək qaldırmışam, onu görəm yox. Neçə kilodur? Neçə kilodur sən? Deyir 50. 58-59 kilo. 58-59. Olmazsan bəlkə də az olarsan. Yox, yaxşısan. Əvvəl çox arıqladım. Əvvəl çox kök idim. Bundan sonra arıqladım. Türkiyə gedib gəlindən sonra arıqladın amin. Türkiyədən sonra yaman həsrət çəkdim. Düşdü oradan. Bura gedib gəlindən sonra yazığın əti töküldü. İndi əladır. Bizim Türkiyə Zəfər bayramını qeyd eləməyə getmişdi. Türkiyədə də bizim zəfərimizi qeyd elədik orada. Aha. Səviyyədə Müşərrəf Akay ilə tanış oldum. Aa, nə gözəl. Orada da Türkiyədə də mənə ödül verdilər. Deməli bir dənə də ad günümüz var. Bizim Aşıq Sahil Laçınlı. Onun da bu günləri. Sahili buradan salamlayıram. Gözəl oldu. Gözəl aşıqdır. O qədər mədəni insandır. Çox tərbiyəli, əxlaqlı. Hə, Namiq müəllim. Deməli, bizim bu Yeni Saray yolunda mormor restoranımıza arada dəvət edirəm onu, ailə məkanımıza. Siz də gəlib getmişsiniz sahilə. Hə, inşallah. İnşallah yenə də gözləyirəm mormorda sizi. Sahil o qədər gözü tox, o qədər nə bilim. Çox gözü tox. Sağ ol, öpürəm səni, bağırıma basıram. Onun qızı Milayın bugün ad günüdür. Balaca Milayın doğum günüdür. Şəkilini verək efirə, nənələri, babaları, anasının adına təbrik edir. Hə, kopyası deyir sahilin. Sahil elə bil ki, o deyir fırt eləyib burnundan düşüb məsələsi. Adətən oğul evlatları oxşuyur ataya. Yox, qız evlatları ataya oxşuyur. Doğrudan. Çox oxşuyur sənə. Oğul evlatları anaya bənziyir. Allah saxlasın sahil, öpürəm sənə əzizim. Allah bəzənin taliyini açıq eləsin. Bir dənə də zəhmət olmasa onun şəkilini bir yaxşı baxa bilmədim, başım qarışıq oldu. Şəkilini görək Milay balamızın. Uş. Ay maşallah. Allah saxlasın. Allah saxlasın. Allah saxlasın. Gözəldir. Anasının adından təbrik edirəm. Sahili çox istəyirəm. İnşallah yaxın günlərdə də planımdadır. Verilişimə çağıracağam onu. Əfsanə, gəl səndən bir ifa. Gözəl bir nəğmə. Bu arada səndən gözəl bir ifa təqdim edəcəm. Amma məni ilk olaraq bu günləri Mirzə müəllim təbrik eləyibdir. Rusiya Federasiyasında yaşayır. Əslən Göyçay rayonundandır. Çox istədiyim bir dostumdur. Çox istədiyim bir dostumdur. Mehriban. O qədər mədəni insandır. Salamlayıram. Əl açıq, ürək açıq. Ümumiyyətcən şəhid ailələrinə, qazilərə dəstək olan bir insandır. Çox gözəl qəlb olan bir insandır. Mən Mirzə qardaşımı öpürəm, bağrıma basıram. O da bizi Rusiya Federasiyasından izləyir. Salamlayırıq. Mirzə müəllim, əl açıqsızsa, deməli, söhbət bağlandı. Yox, bilirsən, insanlı adam var ki, qazandığını ancaq cibinə yığır. Adam var ki, bir əli xəşləyir. Ətrafındakılarla bərabər. Məhəmməd Peyğəmbərin kəlamıdır ki, deyir, sənə aldığından çox verdiyin qalır. Bəli, Namiq müəllim, eynən belədir. Kimə sənə yaxşılıq edirsən, kimə sənə sevirsən, o qalır.
Əfsanə xanım, zəhmət olmasa gəlin sizdən bir ifa. Məxsusi olaraq Samir Bayramlı'nın doğum gününə həsr olunmuş bir gözəl. Həsr olunmuş bir gözəl. Buna yürəyim getsin. Duetdi yoxsa nə? Mən özümə bir çay sizim için. Samir Bayramlı'nın doğum gününə həsr edin bana. Kurban da verir. Can, buyur Əfsanə. Qəbrim çoxdan qazılıb o saxtakar ürəyimdə Sus, nə desən də könlüm inanmaz Vurdum, bundan artıq canım yanmaz Başqa bir əli sarılmış qollarım Başqa bədənə sevdim Bu olmamalıydı axı bədəni Möhürləmişdim gözlərimi Biz səni sevəlim Mən səni qəlbimə gizləmişəm Özgəsini sevməmişəm və xəyanət etməmişəm Amma sən ürəyimlə oynamısan Acı olsa da duymalısan Mənim ən böyük yanlışımsan Başqa bir əli sarılmış qollarım Başqa bədənə sevdim Bu olmamalıydı axı bədəli Möhürləmişdim gözlərimi Biz səni sevəlim Mən səni qəlbimə gizləmişəm Başqasını sevməmişəm və xəyanət etməmişəm Amma sən ürəyimlə oynamısan Acı olsa da duymalısan Mənim ən böyük yanlışımsan Peşiman olur her zaman O sənə yaşatdıqlarını yaşamadan Ruhunu alıb gedən deyil bil bu dünyadan Bir de dedik, çok sağ olun, var olasınız. Onlara bas, bas, ben yapayım. Buyurun, eşidirəm. Asaqam. Elə oxum sanki, sevgindən belə hüzün, kədər... Həsrət. Ailəsən, subaysan? Yox, subayım. Məsələn, ailə qurmamışsan? Qurmuşam iki dənə övladım. Övladları var. Maşallah. Maşallah, gününüz olsun. Ha, indi subaysan. Xalis Aynen. subay. Övladlar neçə yaş var? Balacalarlar. Ha, balacadırlar. Yəni, böyüm oğlandı, ikincim qızdı. Məsələn, oxumağın necə qarşılandı ailədə? Ailəmdə birinci oxuyanda heç demədim onlara, çünki bilirdim ki, qarşı çıxacaqlar. Amma musiqini sevirəm. Yəni, sən necə onlar... bildin ki, sənin seçim var, bu qəni olar səndən? Yəni, alın girin, Naxçıvanda yaşayırlar. Ordubadda yaşayırlar, bəli, baxırlar. Ordubad!
Anabın adı nədir? Mərmər, atamınki Hacıbala. Mərmər. Hacıbala müəllim, hanı bizim ordubat qozumuz? Mərmər. Hanı bizim ordubat cəbizimiz? Hanı bizim ordubat quru meyvələrimiz? 050. Hanı? Hanı bizim? 111, 12, 18. Mən dadmışam, mən dadmışam. Mən dadmamışam. İnşallah siz də dadarsınız. Qismət olsun. Haçan, bax haçan. Haçan. Gələn dəfəki efirimizdə mütləq əli dolu gəl. Əfsanə. Mütləq, inşallah. Bəs o Hacıbala oldu da tapın adı. Bəli, bəli. Hacıbala müəllim. Ay Hacıbala müəllim. Hə, var məndə. O nədir? Hacıbala müəllim, nəyir o sən Allah? Ordubada zəng eləyirdi. Hə? Hacıbala müəllim niyə bizə ordubat qavırması göndərməyib? 100% indi baxırlar. Sən olsan deyirdin ki, göndərmədi. Göndərər də abi. Onu görə deyirlər. Göndərər. İnşallah gələn dəfə gələndə gözümüzdə mütləq. Qızın iyi kefiridir. Çox həyəcanlandırırsan. Gah deyirsən cəviz nə oldu? Gah deyirsən. Sami müəllim nəsə çox dərinliklərə gedir. Çox dərinliklərə getmir. O məktəb keçib, o cavab verəcək. Hə, Namiq mənim. Və tamaşaçıların da nəzərinə çatdırım ki, Əfsanə xanım bizim Mormor ailəvi restoranın solistidir, orada ifa edir. Samir bəy də gələndə görüb, inşallah gəlib orada dinləyə bilərlər. Görmüşük canlı-canlıda, qulaq asmışıq, həqiqətən də möhtəşəm. Maşallah, gözə yaxşıdır. Çox sağ ol, təşəkkür edirəm göz altına. Bəli, bəli, çox toylar da. Elə o ilkin ilkin başlayanda, bəli. Çox toylarda. Həm də qəşəyləşmişsən, nəsə bir dəyişikliyi var səndə. Yox, vallahi, elə necəyəm elə. Necədirsə elədir. Necəyəm elə. Bunun əməliyyat eləmişsən? Heç nə yox. Ümumiyyətlə, üzmə heç nə eləməmişəm. Vabşi heç nə eləməmişəm də indi. Hə, bu təbii gözəldir. Gəl. Gəl əyləş Namiq müəllim darıxır. Çox sağ olun. Özümür xanım burnunu da eləyib, gözünü də eləyib əməliyyat. Samir, Samir gözəl xanımdır. Xanımın ehtiyacı yoxdur məncə, Göyçə xanım. Qıqla deyib, qıqla. Samir, qarşında jurnalistdir, müğənnə yoxdur. Mənə sataşma. Reyting tuta bilməzsən məndən. Gedib yazarsan bizə saytında. Yox. O ancaq bizə mükafat, bəli, mükafatlandıra bilər. İnşallah. Keçən çağırmışdı. Zümrüd ümumiyyətcə. Çox gözəl, çox gözəl. Çox fəal bir xanımdır. Namiq. Bəli, bəli. Mən illərdir tanıyıram Zümrüd. Bəli, 25 ildir ki, artıq biz tədbirlər eləyir. Şəhid ailələri, qazilərlə bağlı, milli mətbuat günümüzlə bağlı. Və onları eləmək elə bir iş deyil. Gedir qapıları döyür, bir yerdən qapılar üzünə bağlanır, bir yerdən qapılar üzünə açılır. Jurnalistika budur da, Samir. Qapılar belə biraz aralı qalır. Hər yerdə də qapılar taybətay üzünə açılmır ki, biri deyir, yox, istəmirəm, biri deyir, yox, istəyirəm, biri doğrudan özü şəxsən könüllü olaraq qoşulmaq istəyir. Deyir, istəyirəm, sonra deyir, istəmirəm. Elə doğru. Sonra telefon götürmürlər. Razılaşır, son məqamda fikrindən daşınır. Son məqamda da oradan da fikirlərindən daşınır. Biz o şəhid ailələrinə, qazilərə tədbir edirsə, orada istəmirəm söhbəti olmamalıdır. O, özünüz könüllü eləməlisiniz. Valla sonra sənət insanlarını dinləyirsiniz. Bizim o qədər işgüzar insanlarımız var, biznes sahəsində komersantlarımız var. Onlar gərək zəhm buraları bir dəfə qapını döyübsə... Biz onların sayəsində... Samir, onların yaxşı bəhanələri var ki, bizim özümüzün tanıdığımız, bildiyimiz qazi ailələri, şəhid ailələri var ki, biz onları özümüz dəstək alırıq. Onlar özlərini sığortalı. Valla, heç danışdırsan ki, hansı şəhid ailəsini heç tanımaq. Baxırsan ki, hə, bəli. Özlərini sığortalı ilə bu cümlə ilə. Amma bu cür xanım özünə doğrudan da onu sıvışdırıb, gəlib qapılar döyürsə, tədbir eləmək istəyirsə, geri çevrilməməlidir. Namiq müəllim, bayaqları yol gələ-gələ fikirləşirəm ki, çox meyxana ifaçıları var ki, söz xiridarları, aramızdan cavan gediblər. Aramızdan doğrudan da cavan gediblər. Bunların hansı üçün daxırsınız? Bax, ekrana baxın zəhmət olmasa. Hansı istəyərdiniz ki, qalsaydı meyxana aləmində? Daha çox hansı ilə yaxın idi? Bu fitri bir istedaddır. Amma səmimi deyəndə, qalsaydı bu, yaşasaydı doğrudan da bu Azərbaycan incə sənətinə, bu bədihə, meyxana sənətinə doğrudan da çox tövbələr verərdi. Bəli. Kimlər var qurban sırada? Baxaq görək, Namiq müəllim hansı üçün heyif deyəcək? Ümumiyyətlə, bədaiyyətən söz demək fitri istedaddır. Tanrı tərəfindən Tanrının ilahinin bir lütfüdür. Hər insana müəssər olmur. Bəzən görürsən ki, efir məkanlarında başı çıxanlar da, çıxmayanlar da bu janrın üzərinə çox gəlir. Mən onların hər birini debata dəvət edirəm. Gəlsinlər, mən bu janrın xırdalığına qədər açıqlayım onlar üçün. Düşünürəm ki, sonra fikirlərindən daşınarlar. Zaman-zaman bu janr haqqında mənə 89-cu ildə İncəsənət Universitetində ilk təhsilimi alanda
bəzi insanlar deyir ki, bütçə folklorudur. Hətta o səviyyə gətirib çatdırır. Amma şifahi xalq ədəbiyyatının bir qoludur. Dördüncü, necə uzan sənədi? Bəli, 4-cü əsrdən üzrü yəni söz yaranandan bədaətən şeiri söyləmək var. Çox çətin, çox məsuliyyətli. Çünki Allah Taala 32 dişi dilin qarşısına səfər çəkib ki, hər sözü danışma. Danışdın, onun məsuliyyətini dərk eləməlisən. Sözlə oynamaq, sözü ifadə eləmək, burada bir aktyor oyunu, burada bir, yenə deyirəm ki, tamaşaçıya meydangirli, çox məsuliyyətli və çətin. Yəni. Bu da Azərbaycana məxsusdur. Düzdür, digər xalqlarda da var. Kəllə və Dimlə əsərində göstərilir ki, Hindistanda da var, Ərəblərdə də var, İranda da var. Amma bizim Azərbaycanımızda necə ki, muğamımız bu günləri çox inkişaf edib, dünyaya inteqrasiya edirik muğamımızdan. Ölkənin birinci xanımı təbii ki, Mehriban xanım böyük dəstəyi ilə, dövlətimizin böyük qayğısı ilə, dəstəyi ilə. Muğamımız da vaxt var idi, toyxanələr küncünə sığılıb qalmışdı. Yəni, amma ona görə, bəli, bu iki gündə fəxr edir. Məsələn, əziz dostum, qardaşım, haçan baxırsan Məsum İbrahimə, böyük bir məktəbdir, haçan baxırsan xaricdədir, muğamımızı təbliğ etdirir. Təmsil etdirir. Bu adam bir gün boş vaxtı yoxdur. Buradan salamlayıram. Elə Siyavuş müəllimi salamlayıram, Milli Konservatoriyanın rektorim, muğamımıza böyük dəstəkləri var, Arif müəllimi, böyük ustadımızı salamlayıram. Yəni, bugün muğamımızı və muğamın daşıcıları, muğam ustadlarında olan əxlaqi keyfiyyətlər hər birimiz üçün düşünürəm ki, örnəkdir, o sambal, özlərinin ağır səhnədə ifadə eləməkləri. Yəni, ona görə fəxr edirik bu günləri muğamımızla, musiqimizlə və eyni zamanda bədiyyə janrda, bədiyyət şairlərdə Tanrının bir istedadıdır və bu günləri bu janrda yetərin qədər təbliğ olunub, dünyada artıq dinləyirlər. Mən Amerikaya qədər gedib çıxmışam bu janrdan. Və düşünürəm ki, hələ bundan da sonra inkişaf edəcək. Çox yerdə. Baxaq şəkillərə qurban çox intizarda saxladı, ne bizi? Qurban ürəyimizi çəkdim bizi. Həqiqətən. Məşədi babalar rəhmət etsin. Mənim dostum olub, gözəl söz ustadı sonra, olub. Sonra, Məşədi babadan sonra kimlər var sırada? Vüqar Biləzər, Allah rəhmət eləsin. Çox gözəl istedadlı idi. Bəli, sonra kimlər var? Aydın, Allah rəhmət eləsin. Sonra? Elnur, Allah rəhmət eləsin. Normal, bunların... Bayram yoxdur olan içində. Qurban, bayramı niyə qoymamış? Yoxdur. Bəxmin xanım dedi, sadəcə onların siyahını uzatmaq olardı. Bir konkretləşdirdik. Onların içərisində məktəb olan, belə deyək ki, o digər gələnlər olundan bəhrələnmiş, mənim dostum olub. Dəyişmələrimiz, belə deyək ki, elə idi ki, çox aqresiya vardı, amma həyatda dost olmuşuq. Hətta özün yandıran, hətta özün yandıranda da mən səhər saat 5-ə qədər xəstəxanada onun yanındım, yanında təəssüflər olsun ki, danışa bilmədim. Namik bəlim, niyə özün yandırdı? Həssas, onlarda ailəvi söhbət bilirsiniz, olur. Bilirsiniz, yox, mən bir söz deyim sizə, Samir. Yəqin ki, təcrübəmizdə siz də buna rast gəlmişsiniz. Ümumiyyətlə, dünya səviyyəsində bu məsələ var ki, istedadlı insanlar, istedadlı insan, ulu öndərimizin bir kəlamı var, deyir, istedadlı insanlara qayğı lazımdır. İstedadlı insanlar qayğıdan kənar qalanda, sevgidən dövründə başa düşülməyəndə, istər ailədə. Mən həmişə bu sözü vurğulayıram ki, ailəsində xoşbəxt olmayan insan... Qurban, Məşədi babanın bir dənə təqib edir. Ailəsində xoşbəxt olmayan insan cəmiyyət içərisində xoşbəxt ola bilməz. İstedadlı insana bəli, qayğı lazımdır. İstər ailədə başa düşülməlidir, istər cəmiyyət içərisində başa düşülməlidir. Məşədi baba niyə yandırdı özü? Ailə sözü söhbətlərmək. Yox, onu mən deyə bilmərəm. Psixoloji yani, problem var idi, Namik müəllim. Şairlərin hamısında psixoloji problem var. Kim desə ki, şairdə psixoloji problem yoxdur, mən inanmıram. Bunlardan fitri istedad Məşədi babanın sayısı. Məşədi baba, yox, onların hamısı Aydını da, Vüqarı da, Elnuru da Allah rəhmət eləsin. Elnurdan da yaxınlarda Elnur var. Böyük kiçik yeri bilən. Hə, böyük kiçik yeri bilən. Amma Məşədi baba, Məşədi baba onların içərisində qeyri-adi istedad idi. Məşədi baba elə bir ki, adamdan söhbət edirdi. Gətir də qurban oranı. Sən Məşədi baba ilə nə qəsdi qərəzliyim var qurban? Deyirəm bunu bayramı tapın. Uşaq bayramı axtarırmış, bir yaxdan. Hə, yəni olan sizə sesim olsa, məsələ yəni. Bayram da, yəni, çox... Bayram saat 5-ə işləmiş gəlir evə. Rəhmətli anasında bir nurani bir anası var idi. Allah rəhmət eləsin. Anası danışdı, duyğulanıram. Saat 5-ə işləmiş gəlir, anası da yatmayıb da, Kürdəxanı kəndini. Salamlayıram Kürdəxanını. Anası deyir ki, ay oğlum, gəl çıx kinəndə, bir yaxdan yatamamışam saat 5-ə işləyirsən, yolu bu gözünü. O deyir ki, ay oğlum, yat kinəndə, mənə üç gözləyirsən, gələcəm de. Deyir ki, ay bala, nigaran qalmışam, gəl çıx kinəndə, bir yaxdan gözləyirəm sən. Ay oğlum, astanıq qoruz zatda gözləmirsən ki, öydəsən. Bayram bəda hətta. Onda başım vurdu da, sana bir dəqiqə. Hə, onda başım vurdu. Gecə olmuşsun, Amik müəllim, içkili zat deyilmiş. Yo, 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 bir saat qabaq, yo, yo, tam bunu vicdanıma and olsun deyirəm, içkili deyildi. Bir bakal ola bilsin, pivə içmişdi. Yəni, bayram elə bilirlər ki, bayram nə bilim, belə psixotrop dərmanlarını aldəsin. Zamanında eləyib, mən dammıram.
Ama bayram son illerde de şeylerde tabii. Niye adeten o çok savaklıydı ha? Hususiyetler ile söz xiridarlar için. Mesela Aydın Xırdalanlı, benim tələbə yoldaşım olub. Aydın'a bir oxumuşsun. İnanırsız Aydın. Kim neçədən? Üniversitə gələndə, həqiqətən də ondan yaraşıqlı, qrupda oğlan yox idi da Aydın'la. Aydın bilirsən ki, ibadət əhli idi, namaz qılırdı, məsciddə azan verdi, dini çox gözəl bilirdi. Ama sonradan... Qeyri-adi istedad idi. Və sonradan təbii ki, yəni bunu hamı bilir ki... Nəyə görə? Çox mücadilə edə ama sağalması üçün, yox deyirsən eləmədi. Aydın biraz bilirsən, o da o qədər istedadı idi ki, Aydın da qeyri-adi bir istedadı idi. Mən onun istedadını görmüşdüm, onun değişmələri bilirsən ki, bulaq kimi qaynayırdı. Və Aydın'dan... Aydın o müəyyən məsələlərlə bağlı boğuntulu səslə deyirdi. Ondan sonra çoxu Aydın özünü oxşatmaq üçün necə ki zamanında məsələn biz bayramı oxşadırdıq özümüzdə. Danılmazdı. Mən idim, intiqam idi, azad idi. Mən danışıram 85-86-cı illərdən. Yəni Aydında da o boğuq səsə gələn ifaçılar əksəriyyəti Aydın özünü oxşadır bugünkü gündə də. Amma Aydın özü bir məktəb idi, danılmazdı. Həmçinin vüqar bir məktəb idi. Mücadilə elədimi sağalması üçün? Mən biləm ki, uzun müddət reabilitasiya olundu. Sağalmaq üçün, bəli. Amma... Zığda səhv eləmirəmsə, müəyyən zaman müddətində müalicə götürdü. Sadəcə olaraq, iradə etibarıca biraz iradəsi zəif idi. Xarakteri biraz zəif idi. Yəni, onu ona görə sona qədər davam elətdirə bilmədi. Bir də ki, bir söz deyəcədir. Tam bunu məsuliyyətimdən söyləyirəm ki, yuxusuz gecələr, adın qulağıma dəyir, imkansızlıqdan çıxırsan, pul görürsən. Mənim 17 yaşım var idi. Mən Şabranın yox, mənim elə yolum var. Şabranda nəsə maraqlı təklifim varsa düşünək. Şabranın Çölqüşlü kəndində toy dedim 17 yaşımda. Toy danışmışam 2000 manatı. Qız qalası vaxtı idi, o pullar var idi. Getdim 4 dənə Jiqulinin pulunu yığdım orada. Gördüm artık pul mənim sən neyin yeri. Böyle bakıram şu yanımdakilara, böyle bir tər bakıram. Siz kimsiniz mənim yanımda, mən sizdən kollarım qalxır. Ama yolumuzdan... Sonra dedim ki, sən harada doğulmuşsan, kimsən, nəsən, hardan gəlmişsən, hara gedirsən. Əsas odur ki, insan öz kimliyini dərk eləsin. Kimin övladısan, kimin qardaşlarsan, bir harada Sumqayıt sakinisən, Coratda doğulmuşsan, sən çalışmalısan ki... Qubatlı balasın. Bəli, qubatlı balasın. Sən çalışmalısan ki, bu məmləkətə başucalıq gətirəsən də. Özüm-özümü danlayırdım. Bu uşaqlar da cavan uşaqlar idi, imkansız, kasıb, Aydın'ın özü de mesela. Düşürdüler məclisdə, 5-10 manat pul kazanırdılar, yuxusuz gecələr. Aparıb verdilər narkotika, zülümlə kazandılar. Orası sən bilirsin. Namik müəllim, bir şey deyir. Allah saxlasın. Qurbanı Allah saxlasın. Qurbanı saxlamaq olmur. Saxlamaq. Mehriban deyir ki, mən uşaq vaxtı deyir Aydını sevirdim. Xəbərim var. Belə. Belə fərasətin də olub sənə. Sizin dəyişməli bir yarışma var idi. De gəlsin. De gəlsin. Ona yəni izləyirdim də. Mənim oğlumun da kiçik məclisində, yəni bütün şairlər idi, söz xiridarları idi də gələnlər. Hamısını dəvət, onları dəvət eləmişdim. Xüsusi bir simpatiyam var. Amma sevilməli oğlan idi Aydın. Aydın, onda mən balaca, o zaman balaca Aydın mən. Aydının ürəyi, bunların suyu var, şəffaf. Aydının ürəyi idi. Aydının imanı var. Aydın o qədər çirkabın içərisində, yəni nəyi nəzərdə tuturam, özünüz bilirsiniz də. Müəyyən o, nə bilim, danışanda da adam bir tər olur ki, elə oğlanların axırına çıxır o. Şeylər, yəni Aydında ama bir iman vardı, Aydında bir düzgünlük vardı, Aydında bir saflıq vardı. Saflıq var. Ne kadar o şeyler... O məsulluq qalıbmış. Bayramda da, onda da, bax, məsələn, Məşəd Baba arada məsələn, içki ilə belə məşğul oldu, Məşəd Baba başqa şeylər heç vaxt eləməyib. Buradan salamlayıram, oğlu Mircala çox istedatlıdır, çox böyük də gələcəyi var, arada telefondan arz. Və Vüqar Biləcəri çox istedatlıydı, Vüqar məsələn... Demək olar ki, əruzda fikirləri, məsələn, Vüqarın şeyləri... Vüqar bir dərəkdə getirin, Namik müəllim? Vüqar, nəsə xəstələndi, Namik müəllim, bir də görürsünüz ki, bu meyxanı dəyişərkən yaman söyüşlərdən belə ibarət olaraq başlayırlar dəyişməyə. Xoşa gəlməz sözlər. Etik normalardan kənara çıxırlar. Bəli. Çünki söyüş söyürlər, etik kənardan da həlsizdir. O düzən kişi məclislərində olur, qadınlar olur. Amma doğrudan niyə belə edirlər? Niyə elə edirlər? Bu bizim... Bu bilir, bu niyə elə edirlər? Niyə elə edirlər ki? Sən bilirsən, mən deyirəm bunu da.
Yəqin nəyəsə təsir altında olur, nə bilim var. Ağlar başlarında olur, ona görə Namiqin dilindən eşitmiş səni də şeyizim. Yox, mən də məsələn bilmirəm. Həyatı o işlə bilməzsən. Özlərini şeylə... Ağır Mirzədə o da, yox, öyle bir şeylər yox. Ağır Mirzədə şeylə məsələn. Tamam, Namiq müəllim, gəlin sizdən bir ifa təqdim edək. Duet gəlir də. Duet? Həri, bu var bər dueti. Duet gəlsin, duet. Görək necə alınır. Ben seni gördüm, derdinden öldüm, mehebetledim.
var. Bir üç tane duet var. İnşallah sabahları da canlı efirdeyim yine. Buradan da anons verim. Elinizin verilişinde. Onlar da kildi. Zeng edirler, gedə bilmirdiysa vallahi köse gedirik. Və icazənizlə buradan bizim bir balaca Əsma balamız var. Noxanlı balası. Onun da doğum günü. Sən yerində ona görə elə yapmak istedim. Şahin qardaşımız onun babasıdır. Dayanət dostumuzu salamlayıram. Əsmanın bugün bir yaşıdır. Onun doğum günü münasibətinə təbrik edirəm. Ona xoşbəxtlik arzulayıram. Ailə saadəti, atalan analı böyüsün, valideynlərinin gözünə çıraq olsun hər zaman. İnşallah. Bu yeri gelmişken sana bir söz edeyim. Dünellerde bizim Şelale Nerman'la doğum günü. Şelale Nerman'la doğum günü. Tebrik edirik. Bu münasibetle onu yürekten ve senle kalbden. Yergin ki bütün dünya televizyası onu tebrik edir. Ve ben de için tebrik edirik. Bugün elin onun değişimleri var. Allah ona uzun ömür, can sağlığı versin. Allah ona sağlığı uzun ömür versin. Yaradıcılığı daim olsun, uğurları bol olsun, her zaman yaşasın, yazsın, yaratsın. Bəli, bugün Kenan İsmailov'un da doğum günüdür. Bu münasibətlə də atası Ruslan bəy, qardaşı Hüseyin, bacısı Aynur, deməli əmiləri Azad bəy və Səfalı bəy təbrik edirlər. Vüsal təbrik edirik. Təbii ki, bu təbriklərə həmkarımız Qurban da qoşular. Sağ ol, Qurban. Təbrik edirik. Hə, bugün maşallah olsun. Təbrik edənlərin sayı hesabı yoxdur. 89-50 nömrəsindən Hüseyin adlı bir izləyicimiz, o da mənim doğum günüm münasibəti ilə təbrik edir. Hüseyinə də təşəkkür edirəm. Çox sağ olsun. Belə, əslində ad günü qeyd eləmək o qədər xoşuma gəlmir. Niyə? Nə bilim, belə çox sevmirəm ad günü qeyd eləməyi. Yaşından yaş gəlir. Yaşından yaş gəlir. Bu bir xatirədir, bu bir nə bilim, bir kameralara çəkəndə bir necə bir yadigar qalır ki, bax, keçən il necə idim, bu il necə yəm, keçən il dostlarımla hansı necə görsənirdilər, bugün necə görükürlər. Yani, qocalmışam da bilməm, yoxsa yox? Yox, yox, sən necə varsan eləsən. 75 yaş ancaq vermək. Sən Dünya Televiziyasının ən sadiq aparıcısısan. Ən qocaman. Və ən sadiq və burada sənin dəstəyinlə, bu sözün gözəlliyi xatirinə deyil, sənin doğum gününü deyənə, mən bunları söyləməliyəm. Sənin dəstəyinlə günləri... Tərifləmə nə olar? Bugün tərifləmə. Xoşun gəlir tərifdən. Xoşun gəlir. Bu qurbanın formalaşmağında sənin böyük zəhmətin var. Məsələn, bu qurban... Əllərimlə onu yetişdirmişəm. Qurban, yaxşı oğlanı, salamlayıram qurbanı. Kadr arxasında burada zəhmət keçən operator, kameramanlarımız, səs rejissorumuz, hər birini salamlayıram. Və bunlar da oradan da sadiqdirlər ki, məsələn, Mahir mən neçə illərdir görürəm burada. Və ən sadiqlərdən biri də Samir sənsən Dünya Televiziyasına. Və sənin verilişindən tam səmin verilişi. Gəlin, etiraf edək ki, ən baxımlı verilişdir Dünya Televiziyasında. Yəni, bir mənalı şəkildə. Və Samirin özünün çox gözəl ifaları, çox gözəl şeir demək qabiliyyəti, obrazlı şəkildə. O şeirlər də dilə dodağa düşmüşdü bir zaman ki, indi də sevilir. Belə deyək ki, onu da duyğulu şəkildə, o ana haqqında digər sevgi motivlərində olan şeirləri. Yəni, insanın zövqünü oxşuyurdu. Sənə də uğurlar arzulayırıq, nailiyyətlər arzulayırıq. Təbii ki, yenə deyirəm ki, bu peşəkar komandanın başında Ramiz müəllim deyənir. Allah can sağlığı versin Ramiz müəllimə. Siz də müdürümüzün, rəhbərimizin qədrin bilin. Həqiqətən də bu şərait yaradır. Bu qədər insanlarla ünsiyyətli olursan canlı efirdən. Mən təşəkkür edirəm ki, mən məsələn Ramiz müəllimdən xahiş edən kimi ki, Əfsanə xanım gəncdir, ona cığır açaq. Dedi başqa mənə nə edir Ramiz müəllim? Namik müəllim. Ramiz müəllim, nə bilsin mənə nə edir? Gələk onu da gətirərdi. Bəli, onu gəlmə səndən deyəsən efirə. Yatmışdı, öydə idi. Oradan yatağındı da. Bir yatmağı var onun, yatmağı var. Mənə səhərə qədər canlı da tip topdur. Sağ ol, səhərdə yaxşıdır. Şükür Allah, hər şey qaydasındır. Evlənmək istəmir. Yox, hələ nə bilim. Hələ biraz elə yubatdığımız iş odur ki, balaca yubanırıq gecikirik. Onu gələk özü bilirsən nəyə görə, Samir, mən özüm o məsələlərdə çox tərəddüd edirəm ki, o sevdiyi olsun. Neçə yaşında evlənmişsən? Sən hiç dayanmazsın. Məndə tez idi, məndə elə idi. 17-18 yaşında, neçə yaşında? Yox, dalla belə də yoxdur. Yox, dalla belə də yoxdur. Neçə yaşında ailə qurursan da burada? 21 olardı. 19-dan 21-in nə fərqi? 21 normal. Yəni 20. Bizim sən neçə yaşında ailə qurursan? Mən də 20 yaşında. 20 yaşında. Ona qədər ki, istəyən olmayıb səni.
O kadar. Bir kız ağacı, kız ağacı. Doğrusu. İsteyenler çok olur, yoksa yok. Hem kimi de, bütün kadınlar tutuklanırlar. Şimdi böyle güzeldi Zümrüt Hanım. Gör o vaxtı necə olur. Zümrüt Hanım evden verdiler seni, yoksa özünü yok, sevdin gitti. Mən evden ne kadar sevdiler, mən gitmirdim. Özür istedim. Yani ailenin məsləhət bildiği aileler olur. Mən yoldaşımla 7 il biz birbirimizi istemişik. Doğrusu. Her bir şey olub yoldaşım, sonra gelip benim. 13 yaşından yani sevmişsən də Zümrüt. Evden aparım. Soru geldi. Toyla, davulla, zurna ile. Görün. Aha, Esad Hanım siz neçə yaşında aile qurmuşsunuz? 19-20 yaşında. Peşman sen aile qurmağı var. Peşman değil. Çünkü iki tane görüşmeyi bilmiyorum. Hı, oranın, orasını bildim. Ama bile o insanı seçmelediğime göre. Esas da oldu ki. Yani sevgi olmuyor. Mikrofonla. Öyle peşman değilim yani. Qismət alınmadı, ama insan kimi də gözəl insanıydı. Bugünkü gündə necədir aranız? Normal. Yəni iki dənə övladımız var. Əlbəttə ki. Əfsanə xanımın iki gözəl tərbiyəli övladı. Uşaqları ilə maraqlanır Əfsanə. Bəli, bəli. Maraqlanır. Bəli. Bax, əsas olur. Bir dəfə Allah qoysa bir uşaq verilişi olanda qızın gətirəri o qədər istedadlı. Gələ bir gün gətirərdim bura, gələ uşaq verilişi. O qədər istedadlı. O oğlu da, qızı da Allah saxlasın. O qədər tərbiyəli ki, inandırım sən ki, nümunəvi bir övladlar da Allah qorusun. Yəni hər ikisin. Qızı istedadlı. Balaca Nurunu salamlayıram da çox böyük istedadı var. O uşağın böyük gələcəyi. Deyir ki, mən gələcəyim xirurg olacağım. Cərrah olacağım. İnanıram ki, olacaq. Zümrüt, Əfsanə xanım peşmandı o insanla ailə qurduğuna. Bəs sən? Dedim peşman. Yok, peşman değilim. Yok, yani yine deyirəm. O da olmayan bilərdi. Qismət alınmadı, ama iki tane gül kimi balam var. Aslında, yani peşman değilim. Əlbəttə istəyərdim ki, axıra qədər davam eləsin, ama qismət Allah'ın işi deyə ki. Biz belə deyəmişik, insan ailə quranda sevir, sevilir, bir-birinə hörmət bəsləyir. Artıq o hörmət bitdiyi anda, o istək bitdiyi anda davam eləyə bilmir də. O zaman yolları ayırmaq qərarına gəlir. Əfsanə xanımda da. Yəni ən sağlamı məncə elə odur. Sevgisiz puç imiş. Sevgisiz puç imiş hər şey dünyada. Dön geri bu eşqi vermədən bağda. Sənli günlərimi saldıqca yada, sənsizlik odunda bişirəm səni. Görəsən yadına düşürəm səni. Kövrəmə Zümrüt xanım. Baş, baş, yox, əsla, niyə kövrərəm? Zümrüt xanım, sən peşmansan yoxsa yox? Yox, o insanın ailə qurduğuna. Əsla, biz bir-birimizi sevmişik, istəmişik ailə qurduğuna. Niyə asla qədər gitmədi? Məhəbbət olmuşam onun. 7 il dağılınca necə dərlər, gəlib gedib. Sürünüb dağılınca. Yəni, indiki zamanədə desək, 13 yaşında uşağın nə sevgisi? 15 yaşında uşağını... 13 yaşında getmir, 20 yaşında gedir. 13 yaşından bir-birlərini seviblər ki, 20 yaşında ailə qurulur. 7 yaşından? Bir yana bir yerdə qarmona gedirdi. 7 yaşından sevmişsən? Musiqi məktəbinə, 7 yaşından yoxsa da. 13 yaşında. 13 yaşında. Hə. Musiqi məktəbinə gedirdi. O da qarmona gedirdi, mən də qarmona. Sonrası nə oldu? Niyə? Qarmon rus aləti olduğuna görə məsələ rusçu olub. Yəni tara gedir. Tam niyə sonrası ayrıldı? Nə bilim, sonra biz başqa ölkələrdə yaşamışdıq. Almaniyada, Kazakstanda, yəni hərbiçi olduğuna görə. Keçdi sonra poligona, Türkmenistanda poligonda verdilər, vermədilər bizə. Ona görə gəldi biz Bakıya. Bakıya gələn kimi o insan dəyişirdi. Necə deyirlər, rus xarakterli belə müasir adam tamamilə birdən-birə oldu. Nətər deyim sizə, bu əsr müsəlmanı, müsəlman deyəndə belə pis çıxır. Yəni sən onu qəbul eləmədin də, onun dəyişmiş xarakterini. Mənim xarakterim nəcürdə, mən deyənəm, danışanam, görənəm, müasirəm, hər şeyə müasir gözü ilə baxıram da, yəni. Amma o isə uşa elə bil ki, o Türkiyə... Başqalaşdı. Neçə il evli qaldı, Zümrüt xanım? 7 il istədik, 13 ildə evli qaldım. 13 il. Qardasa 27, 30 il bərabər olmuşsunuz da. 20, hə də, 13 ildə bərabər qaldı. Yəni evləndik, 13 ildən sonra ayrıldı. Ailə qrup deyəsən, Səfənə Məlisə. Bəli, ailə qrup. Sənin münasibətlərin qalır onunla? Mənim münasibətlərim deyəndə ki, mənimlə münasibət belə yoxdur. Amma harada görsək, bir-birimizi qucaqlayır, öpürük, ağlayırıq. Ağlayırsınız? Köhnə günləri yadır. Yəni ki, sən elədin, mən də deyirəm. Cəmatın evində söz söhbət düşəcək. Düşsün də mənim. Birinci ilk mən olmuşam. Bıçaqlayır, ağlayır. Hə, yəni o da duyğulanır, deyir ki, sən eləmişsən, deyir. Yəni peşmandır səndən ayrıldığına. Sən bilmə, ayrıldığına yox, ailə qurduğuna. Yəni onun fikirləri... Ağlayırsa nəsə var da peşmandır. Sən adam sizə görüşəndə, öpüşüb, görüşüb, qucaqlaşıb, ağlaşırsınız? Yox, biz ayrılanın heç üz-üzə gəlməmişik. Əfsanə xanım, heç maraqlanmamısan da. Yox, yox. Mənim üçün bitdisə, o varaq
O kitab ikinci dəfə açılmır. Büküldüsə getdi bir şey. Siz nə qədər ailəli qaldınız? Amma insan kimi, mən də 12 il ailəli olmuşam. Yeni ayrılmışsınız da. Onlar hə. Bir, ailə qrubu? Əlbəttə hə, qrubdur. Ailə qrubu. Nəfəs, nəfəs almağa qoymurlar. Bir ayrılın, bir il keçsin, iki il keçsin. Amma insan kimi çox gözəl insandı, çox mədəni insanı idi. Yəni, hani bəzən ayrılanda bir-birinin arxasıca nə gəldi deyirlər. Amma mən həmişə deyirəm ki, çox mədəni, mərifətli insanı idi. Sadəcə alınmadı qismət. Həm xasiyyətimiz fərqli idi. Məsələn, bəzi şeylər oldu ki, elə oraya gəlib çatanda məncə ayrılmağı ən yaxşı şeydir. Yəni, orada bitirmək lazımdır. Yenə deyirəm, insan kimi hər yerdə də demişəm, keçmiş həyat yoldaşım, insan kimi çox gözəl insandır. Amma ortada övladlar görürsən ki, əziyyət çəkir də. Belə məsələlər... Gələk övladları qarışdırmayasan da, ata ilə ana ayrılırsa... Amma mən bildiyim qədər övladlar deyirsən, gedir babalarının əlində. Bəli, mən hər həftə, yəni həftə yox, nə vaxt ürəkləri istədi ki, yaxın qalırıq bir-birimizə. Göndərirəm, gedirlər. Əsla yəni, onlar haqqında uşaqlarıma mənfi heç nə deməmişəm. Bəs onlar sən haqqında? İndi onu bilmirəm. Uşaqlar gələndə soruşursan. Yox, deməzlər. Yo, onlar da deməz. Onlar da deməz. Onlar da yəni insan kimi gözəl. Bu da Naxçıvanlı idi. Yox, Gədəbəyli idi. Gədəbəyli idi. Gözəl insandı. Gədəbəy, harada hara gəlib çıxmışsan, ay Əfsanə xanım. Qismət. Çox da fərasətə. Ordubad hara, Gədəbəy hara. Nətər gəlib çıxmışsan ora? Siz də sevmişsiniz bir-birinizi. Yo, yo, biz sadə ailəmiz məsləhət görüb elə ailə qurmuşuq. Sən insan ayrılanda gərək övladları məsələyə qatmayan. Bəli, mən də həmişə övladlarımı, yəni ki, biz ayrılan zaman, hər zaman məndə oğlan uşaqları idi, iki dənə oğlan böyüdü. Allah saxlasın. Balaları saxlasın. Onun yəni hökmünü onların üzərindən əksik etmirdim ki, indi bu saat atavızı zəng vurub, məsə deyəcəm ki, siz onu bilirdim ki, çəkindilər, qorxurdular. Elə mən onları tərbiyə eləmişəm. Yoxsa tək başına ola bilərdi ki, min dənə yerlərə qoşula bilərdi, baxma indi. Bu zamanə pisdir. Zamanə pisdir. Yəni onun hökmü hər zaman onların üzərində olur. Keçən dəfə Valid Abdullayev o xanəndə bilirsiniz ki, deməli mərhum sənətkarımız Vahid Abdullayev oğludur da. Deyir ki, biraz da kövrəldik efirimizdə qonaq olanda Cabir müəllimlə bir yerdə idilər. Deyir ki, anam bizi elə böyüdüb ki, tutaq ki, anamdan deyir, pul istəyirdik. Atamın deyir, dünyasını dəyişəndən ta biz böyüyüb bugünkü günə qədər, boya başa çatdığımız günə qədər. Deyir, anam pulu həmişə aparıb qoyurdu atamın döş cibinə. Bizə deyir, evdə deyirdi ki, bizə pul lazım olanda nəyəsə görə də, adi bir şeyə görə. Deyir ki, atamın cibindədir, get oradan götür. Mənim dayım qızı da elə deyir. Oğlu, deməli, bir gün qabaq atası rəhmətə getdi uşağın. Sonra isə bir gün sonra uşaq doğuldu. İndi artıq 14-15 yaşındadır. Hələ də məsələn pul zad istəyəndə cibinə atasının cibinə qoyur, deyir ki, get at onun cibindən götür ki, nə bu pulu verir. Belə analar da var, sən 14 ildir ki, özünə həyat qurmuyub. Övladına, sevgisi ilə böyük. Sən Vahid müəllimlə, Vahid müəllimlə rastlaşmamışdın toyda? Vahid Abdullayev nədir? Vahidin atası ilə. Yox, heç rastlaşmamışam. Belə ifaçı idi, dəhşət inandırım. Sanki Cabir də, o bir qardaş sahibi mənim də ondan görüb götürdü. Vahid müəllim dəhşət ifaçı idi. Dəhşət. Yox, belə ifaçı olduğunu bilirəm, amma... Allah ruhunu şad edir. Ümumiyyətlə, Cabirin özü o qədər sadələr təvəzzükardır ki, Cabir bilirsən də müharibə veteranıdır, Cabirin ayaqda. Amma bir dəfə efir məkanlarında deməyib ki, mən Qarabağda vuruşum. Yəni, salamlayıram dostum Cabir. Bir sən indi, Mehriban, bəyəxtə sən deyirsən belə, indi dövran o dövran deyil, zaman indi o zaman deyil. İnsan, mən məsəl üçün qınanması məsələdə deyil, insan həyata bir dəfə gəlir, nə ömrümüz var, 60-70 il düzəməli ömür sürmürük. Əgər kimisə həyat yoldaşı dünyasını dəyişibsə, ayrılıbsa, mütləq ailə qurmalıdır və yaxud kimsə həyatında olmalıdır, bu normal şeydir. O əvvəllər idi, anormal qarşılanılırdı. Amma indi mən bir də bu dünyaya gəlməyəcəm axı və alnımıza yazılan bir yazı da var. Yəni Allah bunu mənə belə yazıb, bu sabah ola bilər qarşıma. Doğrudan da sağlam bir insan çıxar, ondan ailə də qura bilərəm. Bu o demək deyil ki, o dünyasını dəyişənə və yaxud ayrıldığım insana qarşı hörmətsizlikdir. Xeyr. Onu da məsələn, bilmirik ki, insanlar indi insanlardan istifadə subaydı, edirlər. Yox. Zümrüt xanım da subaydı. Niyə subaydı? Güya ki, ailə qura bilməzlər, ərə gedə bilməzlər, istəyənlər yox. O güvən söhbəti. Ailə, amma həyat yoldaşları həmən də gedib ailə qurublar. Niyə? Bəyə olar, xanıma olmaz. Əksinə, xanıma daha çox vacibdir. Onlar da xanıma evlənirlər də. Hə? Onlar da xanıma evlənirlər də. Bəs okullar xanımla
Olar mı? Bize olmaz. Ha, niye ona olar, niye bunlar olmaz? Bir, ne kadar da ata gelip uşağına baksa, ne kadar da el atsa, o ana kadar bakabilmez. Ona verdiği təlim, tərbiyə, enerji, vaxt sərf eləyir. Təlim, tərbiyə, hələ maddiyyatı qoyan bir qırağa. Ana sevgisi, sevgisini heç nə əvəz eləyə bilməz. Mən elə olur ki, ev şənliyindən sən görmüşsən də, gecə saat 3 olub rayondan gəlir, çatmamış, mənim oğlum məni gözləyir. Sizin oğlunuz da var. Mənim qızım da var oğlum. Böyük uşaqlar var Mehriban xanım. Mehriban xanım çox gözəl anadır. Evlərinin bütün otaqlarına Mehriban xanım çox gözəl anadır. Evlərinin namiki ona görə bütün otaqlarına kamera qoyubdu. Bütün o yataq otaqlarına, mətbəxə, dəhlizə qədər kamera qoyub ki, Allah saxlasın. Uşaqlarla maraqlanır. Hər dəqiqə nə yedilər, qazılar. Neçə övladınız var? İki. Allah saxlasın. Böyüdülər. Allah hər kəsin balasını qorusun. Allah Taala atalar heç də indi ata elədir ki, anadan ayrılandan sonra da ayrılmasa da belə gözü könlü çöldə bayırda olur. Amma Allah bu analarımızın ürəyinə rəhim versin. Övlad sevgisini heç vaxt əskik eləməsin ki, övladlarımız da kənarda o sevgini axtarmasını elə öz analarında axtarsınlar. Axtarsınlar. İfamız var, Qurban deyir, İfa təqdim edək. Kimlə olacaq? Namik müəllimlə, Qurban. Tamam, təqdim edək, Namik müəllim, buyurun. Nə deyir? Sonra Əfsanə xanımın verəli İfa. Nə deyir? Buyur. Görək Qurban nə verir. Çiçəkdir bu Eşkimin parla bu kızım Allah özün qoru bu kızı Tanrım özün qoru bu kızı Allah özün qoru bu kızı Tanrım özün qoru bu kızı Bu kıza göz deyəcək Bu kıza göz deyəcək Hələ bir söz deyəcək Bu kıza göz deyəcək Bahara döndərir xəzəli Odur eşkimin əzəli Bahara döndərir xəzəli Gözəllərin ən gözəli Həyatımın dadı quzum Allah özün qoru bu qızı Tanrım özün qoru bu qızı Allah özün qoru bu qızı Tanrım özün qoru bu qızı Bu qıza göz deyəcək Bu qıza göz deyəcək Hələ bir söz deyəcək Bu qıza göz deyəcək Az qalır dilim dolaşır Görəndə ağlım da çaşır Az qalır dilim dolaşır Gözüm gözümdən qamaşır Hər yer ürəyimi buzur Allah özün qoru bu qızı Tanrım özün qoru bu qızı Allah özün qoru bu qızı Tanrım özün qoru bu qızı Bu qıza göz deyəcək Bu qıza göz deyəcək Hələ bir söz deyəcək Bu qıza göz deyəcək Musiqinin
Zümrüt çəkirik. TikTok'a çəkirsən sən onunla. Aranjmanı Elnur Qubatlı eləyibsin. Çəkirsən Zümrüt. Sizlər də yaxın. Salamlayıram Elnur Qubatlı. Zümrüt, elə şəkillər çək, videolar çəkirsən, snapchatla çəkirsən, adamın yanağında pamada, dodağında nə bilim. Mən özüm üçün çəkirəm də, sən gəlmədə. Sən onu paylaşmadın. Paylaşacaq, niyə paylaşacaq? Paylaşasın onu. Onu paylaşdım, yedi. Normal çək də, nasıl gözəlsən. Snapchatdan, ya da orada eləsinə qoş ki, o gün hər kimdə toyda çəkir. Bu tortu, əgər bu sən... Afət Hanım Fərman qızı. Toyda video çəkir məndən. O bir də görəm yanaqlarında qırmızı pomada, dodağında pomada. Yanağında qırmızı pomada olmur, dodağda olur pomada. Durda. Yanaqda da olur da, yəni formlar olur. Hə, olmur. Rumen olur. Yanaqda pomada olmur, rumen olur. Bu nə çəkilir? Gözünə qaşına baxırsan. Samir, bu tortu niyə gətirib qoymuşsan ortalığa? Onu ikinci orta uşaqlarına doğum günündürsə, kəskinən qoy ortalığa. Sonra qalarsınız, qonağımız olarak yiyər. Qonağım gəlib qoy yesinlər. Niyə ki, mən hər şey yiyirəm, figurama zid deyil. Sən gələcəyin qabaqdadır hələ. Figurası qəbul edirək. Olsun da. Sən gələcəyin hələ qabaqdadır. İnşallah, hamısı xeyri gələcək olsun. Məmələm, evdə, məsələn, Əfsanə xanım əndi baxırlar, artıq iş birliyinə başlamışsa, siz evdə demirlər, nəyvə lazımdır, niyə? Tək oxuyursan da belə bir çıxmasın, namik mənasan. Neyini bitirdin? Neyini bitirdin? Duet oxuyurum. Yox, duet oxuyurum, adam var ki, məsələn, qəbul eləmir. Yəni, ən azından sənətkar insandır. İnsan, illərdir bu illərdir bu səhnədədir. İnsan vicdanının qarşısında hesabat verəndə saftırsa, təmizdirsə, püsələ. Yəni, o günlərdə qonşu kanalların birində Akşın Fatihin oğluna sual verirlər ki, bəs atam uzun saçlı qızla duet oxur, evdə nə deyirlər? Deyir, anam icazə vermir. İndi sizin həyat yoldaşınız icazə verirmi, siz duet oxuyasınız? Da, mənim Dənizdən o videom var idi, evdə oynayıb, yəqin qabağımıza çıxmışdı. Evdə o da ki, uyğun bir şəkildə oynamaq deyildi də. Hər gün qan qiyamət edirdi məndən. Bu sənə lazımdır. Deyirəm, ay başıva dönüm. Vallahi mən qoymamışam onu. O nə deməkdir? Onu hə, qonaqlardan kimsə çəkib paylaşmış. Qonaqlardan yox, onun prodüseri var idi. Deməli, bizim evdə Novru şənliyi idi. Biz de manqitan yorğunçuqdur, manqitanı qoşduq oynadıq. Vallahi billahi. Götürüb o oğlanı çəkmirdim, yəqin özlərinə çəkirlər də. 5 milyon, 4 milyon, şehir paylaşsam o qədər izləmə gəlməz. Bilirsiniz necədir, baxır nəyə, hansı aspektdən yanaşırsan. Bu günləri Əfsanə xanım bir yerdə duet oxuyuruq, bu günləri çıxır, efirə tanınır və sizin təbii ki, televiziyanın dəstəyi ilə oradan ruzi qazanır, el şənliklərinə gedir, iştirak edir, ailən məclislərdə falan məsələn. Bu nəyə pisdir ki? Nəyə bunun pis tərəfinə? Mən həmişə deyirəm ki, çörək, bıçaq var, bıçaqla çörək doğurursan, yiyirsən, bıçaq var, insanı qətlə yetirirsin. Baxır, nədən necə istifadə edirsən? Bəli. Kibrit var, görürsən, sobanı yandırırsan, soyuq olanda hərarətini hissinirsən. Kibrit var ki, adam özün yandırır. Kibrit var ki, yandırıb uşaq atır xalçanın üstünə evi eləyir. Mənim kimi deyəlim. Odur ki, pis şeyləri unudun, geçsin. Gözəl şeylərdən yaxşı fikirlərə kökün. Yaxşı fikirlərə kökün. Yaxşı, sən bir də görüm ki, bizim bayramımıza gələcəksiniz, yoxsa yox? Ayın 6-sında. Ayın 6-sında inşallah. Hə, boşuq gələrik. Hə, axşam saat 8-də. Hə, adım deməyək hərdədir. Razində yerləşir. Bakı xanım yerləşir. Keçən dəfəki yer yenə yaxın idi. Ay, ürəyim. Bu da yaxın idi. Amma əsuslar olsun ki, yaxın yerdə. Yaxın yer, yəni tapa bilmədi, orada elədi. Bakı xanım qəsəbəsində. İnşallah Mehriban xanım gəlir. Özü də ki, Zümrüdün seçdiyi yerlər həqiqətən də çox gözəl olur, səliqəli yerlər. Xoşunuza gəldi Samir, səncə mətbuat gedir. Sənin tədbirlərin məcəlləşir. Mükafatımız necə idi? Gözəl. Mükafatımız əla. Allah səni var eləsin. Əsl elə mətbuat gününə uyğun idi, qədim üsuldan, bəli. Deməli, bizim sponsorlarımızla bağlı şifahi məlumatımızın vaxtıdır, hələ də keçmişik. Qurban yəqin ona görə əlaqə saxlayıb əməkdaşlarımızla izləyək, davam edəcəyik. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospitalıdır. Bilirsiniz ki, Milan VIP Hospitalında xüsusi aparatlarla müalicə həyata keçirilir və bütün xəstəliklərlə bağlı robot test müayinəsi məhz Milan Hospitalındadır. Bugün Milan Hospital ölkəmizin ən qabaqcıl klinikaları sırasındadır və Milan Hospitalda stasionar şöbə də fəaliyyət göstərir ki, yatış üçün də xəstələrimiz o şəraitdən yararlana bilərlər. Digər sponsorumuz Agromal Özbəkistan məhsulları.
yollarıdır. Özbekistanın fabriklərindən ölkəmizin Bakı şəhəri daxil olmaqla Sumqayıt, Gəncə və Beyləqan rayonunda fəaliyyət göstərən aqromal məhsullarından siz istədiyiniz pal-paltarları kiloyla, buyurun gedin pal-paltarlarınızı məhz kilo bazarından, bu mağazaların müxtəlif şəbəkələrindən əldə eləyin. Doktor Seyfəddin klinikasına təşəkkürümü bildirmək istəyirəm. Xətai rayonunda Həzə Aslanov metrosunun çıxışında yerləşən Doktor Seyfəddin klinikasında bütün müalicələr tam təbii üsullarla həyata keçirilir. Migren, zob, oynaq ağrıları, cinsi zəiflik və daha başqa xəstəlikləri tam təbii yollarla Doktor Seyfəddin Əsəd və onun komandası yüksək peşəkarlıqla həyata keçirdilər. Davam edirik əziz tamaşaçılarımız. Bu arada o qədər yazanlar var. 79-59 yazır. Mətləb, salamlayıram səni. Şəkildən yazır, bizə göndərir gözəl şəkildən. Bir ad günü də var. Deməli, bayaqları Vüsal mənə demişdi. Deyir, əmim, Emin, əmoğlumun doğum günüdür. Emin əmoğlu, operator sən Emin demirik. Bunun əmsi oğlu Emin doğum günüdür. Kürdəmirdən, Pirili kəndindən izləyirlər bizi. Vüsalın adından, elə öz adından təbrik edirəm. Əfsanə, atan gir baxdılar da yəqin bizə Naxçıvan qavurması göndərəcək. İnşallah. Naxçıvan qavurmasının vaxtı var? Yox, göndərirlər. Bəli. Naxçıvan qavurmasının xüsusi bir vaxtı var mı yayda? Payız sezonu, bax, bu vaxtlar. Bu vaxtları qoyunu kəsirlər. Qoyundan elsin, yoxsa inəkdən? Hər ikisindən də olur. Şey qavrırlar onu, əti. Yığırlar, qışa tədarik saxlayırlar da. Qışda onu məsələn... Onu harada saxlayırlar? Torpaqda, torpağın altında? Adətən qara günü saxlayırlar. Torpaqda bilmirəm, elə evdə də saxlamaqlı, sadə sərin yerdə saxlayırlar. Mən bir dəfə qaxa getdim, qaxı çiydim, boğazımdan aldım. Yox, Naxçıvan qavurması gözəl. Biz onu hər şeylə bişirir. Lobyanın içinə, yumurtaya salırsan. Ordubad quru meyvələri ilə çox məşhurdur. Görmədi, yey görmədi. İnşallah, gələcək. Mən görmüşəm, danışarım. Naxçıvan olduğunu görsən, Ordubadda olduğunu görsən. Gələn dəfə, gələn dəfə. Açmalam əllim. Ordubadın hansı kəndi nəsən? Vənət dizəsi. Dağ kəndidir. Dağ deyil də, belə yəni normal. Dağ ətəyə. Düzəngahlıq. Yəni, gözəl yerdir. Mən getmişsiniz ya yox, getməmişsinizsə bir gedin. Yəni, çəfiz ağaçlar. Gedin demirlər, yəni, sən deyilə qonaq eləyəm. Gözüm üstə nə vaxt ürəyiz istəyir. Mən deyəcəkdim ki, gedin. Mən yay sezonu oluram, demək olar ki, orada bax, ürəyiz nə vaxt istəyir. Gözüm üstə. Artıq sizə ayrılan vaxtımız sona çatır. Zümrüt xanım, təşəkkür edirik. Namik mənim, sizə təşəkkür edirik. Səni xanım, sizə təşəkkür edirik. Bugün gəldiniz, minnətdarlığımı bildirəm hər birinizə. Nəsə demək istəyirsinizsə, sonda buyurun. Qurban deyir ki, bir dənə 3-4 dəqiqə vaxt qalıb ifa eləməyə. Yox, qalmıyor. Qalmıyor. Yox, sponsorlarımızın vaxtı da ona görə. Əfsanə, inşallah tez-tez gəlin bundan sonra. İnşallah. Gələn də gəlin, balacalar da gəlin. Hər gün inşallah. Yaxın olsun, cələmiz üzüzə çox. Yanın dolu, əlin dolu gəl. Buyur, balacaları gətir. Yanında balacalar gəlir, əlində də ki, naxçıvan qalıqlarına. İfaya yer var. Mən danışıram, qurbanla. Dur da, ay. Ama ben de orada. Biz reklamlara ayrılırız. Reklamlardan sonra artık konaklar burada olmayacak. Ama biz burada olacağız. Buradayız. Mihriban gel. Sen insafsızsan
sənə neyləmişəm, yuxuma da gəlmirsən. Ay zalım, ölənə qədər bir-birimizi sevəcək, ay zalım. Bir yaşayıb, bir yaşlanıb öləcək, ay zalım. Unutmusan, unutmusan deyəsən. Ay zalım, bir yaşayıp bir yaşlanıp ölecek, ay zalım. Unutmusam, unutmusam sən Allah. Sən tortu yemisən, çay içmisən. Tortu yemişəm, çayımı içmişəm. Artıq yekunlaşırıq. Qonaqlarımız getdilər. Biz amma gedirik, axşam yenə bir yerdə gözəl inşallah doğum gününü qeyd edəcəm. Günü uğurlu keçsin. Sən də bir daha doğum günün mübarək olsun. Sən yaxşı insansan, yaxşı dostsan, hər zaman olduğun kimi. Sabaha qədər əziz tamaşaçılarımız. Özünüzə yaxşı baxın, sabah görüşmək üzrə. Hələlik. Hələlik.